Hani arvadın? Hani kahkül? Hani mama rozun? Hani kız satma bu? Hani arvadın? Hani? Maşını niye satmış ki gizledin? Dedin de açardım. Niye gizledin sen benim maşınımı? Niye? Benim müşterime maşını alıp sürürsen. Benim maşını mı gizledin sen? Hani benim maşınım? Hani benim evlerim? Hani? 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 Az kız sat burada. Az o Zeynab'dan kız sat burada. Hışkırırım yakış edirem. Aziz izleyiciler, yəqin ki tanıdınız, xoş gəldin xanımın verilişinə çıxan. Dişimi sürtürəm, dava coramı giyirəm, dava həmin oğlanla həyat yoldaşı. Mən sizi sata bilməzdim. Yox, gətir maşını həyətimə çəkmə. Gətir həyətimə çəkmə. O Zeynabın daxırına çıxacam, o nəhatəsindəki satdım, o qızların daxırına çıxacam. Özüm bilərəm, keçmirəm, keçməyəcəm. Ver maşını bu dəqiqə, açarı ver, yerində maşını. Maşını yerin de. Sabah getirelim. Yok, indi getir, indi ver etsin. Pardon, getirin. İndi ver, maşını açarım ver bura. El çek. Maşını açarım ver bura. El çek yolum. Maşını açarım ver bura. El çek yolum. Maşını açarım ver bura. Çek bura. Evlerin pulu kaytar. Kaytar evlerin pulu. Kaytar 40 bini mi kaytar, 20 bini mi kaytar. Kaç satın başka kızları mı kaytar. Zeynep buraya Zeynep 10 tane kız satır hele. Hə, siz izləyicilər, xatırladım ki, bu oğlan dişimi sürtürəm dava, corabımı geyinirəm dava, evə gec gəlirəm dava, xoş qədəm xanımın verilişində olan oğlandır. Hal-hazırda arvadının arasında olan ölçüdür. Mülklərini istəyir, maşınını istəyir. Ədəl, dur hələ, artist, artist, doya-doya satmışam bütün mülklərini, artist. Bir dəqiqə deyə bilərsiniz, niyə xanımın mülklərini qaytarmışsınız? Hansıdır? Xanım istədiyi zavad gətirində. Mən aldırdım mülk. Sən almamsan, dişim dırnağımdan 18 il. Sizin iki uşağınız var. Mən aldırdım. İki uşağınız var sizin. Şalava Zeynəbül elə bilir, dünə gəlmədən. Efirdəsiniz, efirdəsiniz, söz danışmayın. Sizin iki uşağınız var, hal-hazırda. Mən iki uşağım var, burdana bak. Onlara bakırsınız. Heç bir şey bak. Heç kim boşanmıyor mu var bir həyətdə? Boşanırlar, ama uşaqlarınız... Sivil şəkildə boşanır. Boşanmır, boşanmır, yalandır. Boşanmır, yalandır. Məhkəmədədir, senin işin məhkəmədədir. Yox, əşi, yalandır. Senin işin məhkəmədədir. Yalandır. Gələn həftə bilərsin. Hə, bilərəm. Heçsidir. Hansı başı polisdə gəlib qaçır-qaçırdı? Sizin Azərbaycanda danışmamısa? Oturumunuz var burada. Bəli. Xanım sizə qarşı iddialar irəli sürür ki, siz burada insan alveri ilə məşğulsunuz. Bu barədə nə fikir? Araşdır onu. Nə var ki? Araşdır. Hər kim də axmaq gedib nəsə söz deyir. Və burada nə işləyirsiniz? Nəyi? Burada nə işləyirsiniz? Bu mənim işimə heç kim daxil yoxdur, mən nə işləyirəm? Çünki yoxdur işi. Qadın iddia edir ki, siz onun bütün İşi yoxdur. Zeynab Quriyev ilə əhatəsində 10 dənə qız var. Şeyx kulub, prestij kulub, arkadaşlar kulub indi də burada. Dədəsin Allah kədə. Dədəmindir, bəli dədəmindir. Dədə, gəlin dədə öndür. Hükümətə müracaat edəcəm. Siz ixtiyarınız yoxdur mənə çəkmək. Siz ixtiyar var. İxtiyarınız yoxdur. Biz media işçisiyik. Yox, yox, yox. Biz hər bir axmaq gəlib sizə söz deyir. Axmaq sənsə. Azərbaycan xanım. Axmaq sənsə. O istədiyi deyir. Axmaq az təhqir elə. Təhqirlərim burdadır. Hansı burdadır? Medianı hədələyə bilməz. Mən də hədələyəm. Mənim məndən icazə olmadan niyə çəkirsiniz? Sizin icazəsi həyat yoldaşınız. Sən məndən icazə olmadan mənim mülklərimizə niyə uğurlayırsan? Mən boşanmışam. Boşanmıb, yalandır, yalandır. Məhkəmədədir. Boşansa sabah onu göndərərlər ölkəsində. Yaxşı, indi mən onun boşanma kağızı göstərəndə sizə sübut edəcəm ki, siz ixtiyarən yoxdur bu oyunda. Sizin evlatlarınıza ev vermək fikriniz var, öz evlatlarınıza ev vermək fikriniz var. Hansı evdə? Suruşlu. Sizin evinizdə yaşayır. Bəs onlar gündəlik nə yiyirlər? Siz baş çəkirsiniz, nə ilə dolanırlar onlar? Aliment verirsiniz? Dediniz boşanmışam. Aliment verir xanım sizə? Heç bir şey vermir. Ancaq gedir qız qaçırdır yanına, hilə qurub gəlib maşınımı satdırır. Sonra bir də gedir gəlib evimi satdırır. Siz restoranımın içini satdırır. Oturumu burada sizdən evli olduğu üçündür? Bəli, bəli. Mən icazəm olmadan ona oturum verməzdirlər. Sonra sən indi qaçırdığın maşını açarım ver. Maşınımı ver. Hansı maşın? Maşını qaçırdığın. Demirəm, sən çıxartacağım bazara. Hara qaç, sən niyə çıxartmasan? Mənim mülkümü sən niyə çıxartmasan? İkin niyə çıxartmasan? Mənim mülküm. Sənin haqqın deyil. Sənin haqqın çox var. Tutar, tutar. Tutar, az bir abrı, özü var. Az özü var bir abrı. Sən bir abrı, az bir abrı elə. Sən az bir abrı elə. Sən şərəksizdi gelip kızımı da satırsan. Çok sağ ol.
mi? Çok, elbette sen. Beysel satmırdın kızımı. Satmırdın Beysel adım ben eve. Beysel adım ben eve satırdın kızımı. Sen rahatlaşmışsın. Diye burada da hansın? Ne rahatlaşmışsın? Ne rahatlaşmışsın? Sen rahatlaşmışsın. İçeride kızla satırdın. Sen kimin böyle kaydasın? Sen kaytarırım ki. Ben sen kaytarırım. Ben senin kızım kabul edemirim. İtina edin senden. Senin bütün yorumlarda senin bunlar evvelerin çıkıyor. Adı nedir bu oğlanın? Besim. Besim, sizin barışmak imkanınız var mı? Barışabilirsiniz mi? Öz ailenizden barışabilirsiniz. Sen kişi olsaydın bundan barışardın. Cevap ver. Necə? Bundan barışardın. Neynəmişəm ki barışım? Mənim malımın sən xoş qədəmdə elədiklərimdən azdır. Elə elədiyim bəs. Sən xoş qədəmdə elədiklərimdən azdır. Ayınlara, mən sənə deyirəm. Bəsim, bəlkə onun bura gəlmə səbəbi sənsin. Sən mənə deymişsən, malımın mülkünü qaçırdın. Hansı mal? Hansı mal? İndi mənim hanı başınım? Hansı mal? Hanı başım mən? Mənim maşınımdır, mən ödəmişəm. İkimizin deyil, mənimdir. Maşını satıb pulum verir. Sən sata bilməzsən maşını. İkimiz verir. Yox, gətir özüm satacağım. Mənimdir. Mən ödəmişəm onun kreditləri. Mənimdir. Rahatlaşdım. Sən rahatlaşmışsan. Xeyr, mən qurtarmamışam. Siz Azərbaycanda gəlib yaşayırsınız. Bir Azərbaycan xanımı ilə nikaha girmişsiniz. Bütün televiziya kanallarına çıxmışsınız. Hal-hazırda bütün böyükdən kiçiyə uşaqlar bir dəqiq imkan verin də. Sus da, sus da. Elə bilsən ki mənə biabr edirsən. Elə bilsən ki nəsə qalır. O niyə biabr olur? Ki biabr siz olursunuz ki gəlib Azərbaycanda həm yaşayırsan bir ərəb olaraq, həm də Azərbaycan qızını iki uşaqla sən çöllərdə qoyursan. Bu nə dərəcədə düzgündür? Bu jurda məndən danışma. Danışaram hələ biraz da tərəfə keçirəm. Mən evində yaşamamsan ki görmə. Kimin evində yaşayır? Nə edir o sənə? Görmə. Niyə o bu gün burdadır iki uşaqla? Niyə burdadır bəs sən? Sənin günahınla. Sənin günahınla. Özür dilərim. Özür dilərim. Özür dilərim. Sən yaylama ilgi göstərmək. Özür dilərim. Geyinən mini barda sən üçün oynayaydın. Özüm bilə. Əlbəttə özüm bil. Sən məni məcbur eləyə bilməzsən. Mən sənə boşanmışam. Sən heç bir şey... Mən sənə boşanmışam. Yalandır. Nə istəyirsən? Yalan. Məndən nə istəyirsən? İki ay əvvəl də boşanmışsın. Məndən nə istəyirsən? Sən boşansın səni deportasiya eləyənlər. Bilsən. Sən boşansın səni deportasiya eləyənlər. Yo, yo. Əlbəttə mənə elə gəlmir. Yo, mən özümü arxasına qoyub burada cəmaata göstərmə. Nə göstərmə? Göstərmə cəmaata. Mən sənə dəymirəm toxunma. Sən mənə dəyirsən. Dünən əçin gəlib həyatda çırpıb gedən kimdir? Mən? Mən evimi... Sübut elə. Sübut evdədir. Yalan. Əlbəttə, yalan sübut. Mən dünən həyata gəlmişəm. Bəsim, xanımın adını olan maşını götürüb qaçmışsınız. Xanımın adını olan maşını. O maşın öz üstürafda qoyub. Özü qoyub. Öz üstürafda. Hal-hazırda siz onu sürmək. Tədqiqatçı da var. Tədqiqatçı nömrə verirəm sizə. Öz üstürafda qoyub. Onun burada quzu xanım, deyir sizin maşın üstürafın oydadır, düz deyil? Aparım yəqin sabah indi çəkəcək. O, bilirsiniz o nə xitri çox bilmişdi. Aparım çəkəcək. Nə oldu, maşın məndəydi? Maşın sən demədən çıxarmışam maşını. Dedim, onun pul lazım, həll edin çıxardım. Həll edin. Yalan danışır. Çıxardım maşını. Mən tədqiqatçı oldum. Nömrə verəndə, onun yalançı çıxanda xahiş edəm. Mən yalançı çıxıram. Mən yalançı çıxıram. Mən gedirəm maşınımı mənə vermirlər. Polislər. Gedib polislər bunu rüşvət verir. Əziz izləyicilər, xatırladım ki, biz sizə, bizi izləyənlər hal-hazırda biz xanım, ərəb vətəndaşının ailə qurur, iki uşağı, bir qızı və bir oğlu var. Siz hamınız bütün ictimaiyyətə məlumdur bu. Hal-hazırda xanım iddia edir ki, o mənim bütün mülklərimi götürüb qaçmış. Hətta xanımın adına olduğu maşını belə deyir ki... Yox, əşi, sənin dədənin mülkidir. Nəyinə almışdır? Tərqovda asfisiyan işləyə işləyə. İndi özbə qız satmaqla burada. Zeynabın qızlarını satmaqla. Bir sual verim. Bəsim, bir sual verim sizə. Bütün dünya tanıyın necə oğlanım. Sən heç oğlanın özüm bilə. Ya bu sən. 16 yaşında qızını mən sənə pozğuna satmışam. Deməli sən getməsən deməli sən pozğunsan. Pozğun sənsən. Pozğun sənsən. Nasıl təhqir? Harda görmüşsən bu telefonu? Demir sən arvad o pozğun satmışsan. Yox, sən pozğun qıza ailəvi satmışsan. 16 yaşında qızı bu kişilərə satmışsan. Məcbur edirsən. Mənim şəxsi həyatım qarışmır. Sən şəxsi həyatın, sən şəxsi həyatın var sən. Sən şəxsi həyatın pozğun ola bilər. Sən neysə, sən özüm yaxşı bilirəm, özüm bilirəm. Gəlin, mənim mülklərimi qaytar, sattıqım, döyərdim. Mülk məhkəmədə yarı yarı bölünəcək. Məhkəmə heç bir şey bölünməcək, görərsən. Hansı bölünəcək? Görərəm, görərəm. Ver bu maşını. Sən indiyə qədər səndən protif getməmsən. Sən hələ getməmsən, çıxıb hələ protif getməmsən. Mən qaçıram o dalınca gəlməyəm. Qaçıram o dalınca gəlməyəm. Qaçır, hara qaça bilərsən sən? Xanım, burada olmaz axı. Harda tapım ben onu? Harda gəl maşına uğrayım qaçır. Özün bilirsən ki bir ildə olmayan başqa nə olur? Bəli tanıyıram. Özü ilə qardaş, mən cəmaatı yığmamışam, mən ondan öz haqqımı tələb edirəm. Telefonu var, bir şey var. Telefona cavab verir, bloqdadır bir ildə. O Zeynaba görə. Zəhmət olmaz, çəkin. Qadırım, gedirin, qalınıza gəlir mi? Gəl, gəl, başqa yerdir, də xanış edir.
Özün kuzu bala sapar, birden buradan at Allah. Sonra gidip kuzuna deyik salabını ərəbə satır. 16 yaşında kuzu. Var raşacaq kişinin oğlu Mehdi'nin alın. Tamam mı sen yalancı? Utanmaz sensen, getir kuzumu keçin yüzüme. Getir keçin yüzüme. Haydi, senin ərəbə satmırdı. Gel, ərəbə satmırdı sen. Uşağı kadra sayın. Uşağı sattı, katmayın. Utanmaz ki. Utanmaz sen. Hüdud yoktu. Onun sebebi yok. Baba kişiler içinde özünü ne terbiye alıyor. Birge nikahdan kazanmışsınız bu emlakları. Hansı? Birge nikahdan kazanmışsınız. Sizin ona pay vermek yani ki fikriniz var. Vermişim. Vermişsiniz. Evde yaşayayım ben bir evdeyim. Maşin ben çıkıp mazara satacağım. Onu bu mazara çıksın. Mülkten söhbet gelir. Hansı satılan mülkten söhbet gelir. Bir tane ev, bir tane maşın. Siz o sattığınız mülkten hanıma pay vermişsiniz. Özü satayım, ben satayım. Hiçbir şey satmamışam. Döye döye. Mən qol çəkməliyəm. Döye döye sattırmışam. Döye döye. Hamısı polislər də var. Hamısı çıxartıracaq. Git həll elə polislə. Hamısı çıxartıracaq. Min dəfə getmişsən polislər. Nə qazanmışsan? Nə qazanmışsan? Nə qazanmışsan? Get elə. Sən ancaq xırdalan polislərinə götürə bilərsən. Get elə. Abala, get elə. Əl çək məndən. Mən verməmişəm. Abala, boşanmışam sənə. Əl çək məndən. Ona görə mən verməmişəm. Boşanmışam sənə. Əl çək. Sən boşanmamısan, yalandır. Yalandır. Siz rəsmi şəkildə evlisiniz? Bəli, bəli. Siz rəsmi şəkildə evli olmanız Azərbaycanda bilirsiniz ki, əsas Ərəbistanda nikah qəbul olunur. Azərbaycanda Ərəblə Azərbaycanın nikahı biraz çox qəribə bir əmrə. Azərbaycanda olmur nikah, xaricdə olmur. Xaricdə. Burada bəs oturumla yaşayırsınız. Mən Azərbaycanıyam, o mənim zaqsa görə mən icazə verməsəm onu bugün göndərərlər. Mənim icazəmlə yaşayır. İl yarımdır mən ona icazə vermirəm. Bir pozğun qadına qoşulub burada. Bütün mülklərimi döyə-döyə satdı. Qızılımı o gün 20 dənə qonşunun içində gəldi, sumka ilə götürdü, qaçdı o insan. Qonşular şahiddir hamısına. Onun belə quzu olmağına baxma. Qadının qızılını oğurlayan kişidir o. Siz niyə bəs polisə müraciət edirsiniz? Eləmişəm, gedib ancaq poli 102-ni yığıram, verir Abşeron polislərinə. Sizin qızınızı satmaq barədə insan alverinə müraciət eləmisiniz? Eləməmişəm, eləyəcəm. İndiyə qədər eləməmişəm. Uca artıq indiyə qədər heç bir yerə eləməmişəm. İzləyirlər canlı yayımda, siz dediniz ki, mənim sübutlarım da var. Var. Adınız, soyadınız? Elnarə Dardış. Necə? Necə? Tərviz Elnarə. Əziz izləyicilər, xatırladım ki, biz məşhur Bəsimin həyat yoldaşı ona olan mülklərinin iddiası ilə, adını olan maşının iddiası ilə hal-hazırda burada gördüyünüz yaranmış insident və biz də öz növbəmizdə çəkib işıqlandırmağı, sizə göstərməyi özümüzə borc bildik. Bir ərəb vətəndaşının, buradan mən qızlarımıza, qadınlarımıza tövsiyə edərdim ki, heç bir xarici vətəndaşla ailə qurmasınlar. Budur nümunəsi. Bəsim bugün Elnarəni və iki balasını ortada qoyaraq qaçdı. Qaçdı. Biz izlədiyiniz üçün təşəkkür edirik kanalımıza. Bizə abunə olun, paylaşın ki, Bəsim kimilərini, belə insanları tez-tez çəkə işıqlandıraq ki, qadınlarımız belələrinin toruna düşməsin.